gücün özünü ədəd seçirək. Ədədi seçirədə nəyi öyrənir? Yəni, bizim məqsədimiz də bugün öyrənməkdir. Sonra biz arzılığı keçdik sizdən. Arzılığın, rekurent arzılıqdan danışdıq, arzılığın növbərindən danışdıq. Ədədi seçirədə bu arzılığın növbərindən biridir. Arzılıq çox. Ədədi seçirə var, həndəsiz də var və digər də var. Bizim ən çox istifadə etdiyimiz iki dənə mövzu var ki, ədədi sizlərə, həndəsiz sizlərə daha çox istifadə olunur və bu gün onlardan biri keçir. Sən hansı etmən olsun mənim deyəm. Bax, birinci həddi, birinci həddi, 7 olan birinci həddi ki, abi bərabər 7, abi olsun 7. Və sonraki həddləri də abi ayı yazmasına yetəcə olur. Sonraki həddi, birincidən 4 vahid böyük olan bir neçə həddini yazsın. Hədlərimiz var, birinci həddi 7 olan və sonraki həddləri, əvvəlkindən 4 vahid böyük olan bir neçə həddini yaz bu arzılığı. Heç ədədsiz olduğunu bilmir, yaxsa ədədsizdən danışılır. Arzılıqdır, birinci həddimiz 7 və sonraki həddləri bundan 4 vahid böyük. 4 vahid böyük neçədir? 10 yazar. Belə davam edək. Üstü yox. Xeyr, heç yox, üstü istəməməsən. Bəsdir, yaxşı. Çox sağ ol, sağ ol. Əyləşə bilərsən, əyləşə. Şuala, bax, səhvən elədi nə oldu? Bir dənə ədəd yazdı və hər sondakı ədəd özünün əvvəlki neçə vaid böyüşdü? 4 vaid böyüşdü. Dən bir dənəsini gəlsən yaz. Ürəyin nə istəyir yazılarsan, fərq olsun ki, hər hansı bir ədəd yaz, neçə vaid böyüş deyirsən, götürə bilərsən. Mən 3 vaid böyüyəm. Olsun, yaza bilərsən. Fərq yoxdur. İstəsən 3 vaid, 5 vaid, 10 vaid yaza bilərsən. Bu, son sayı belə davam edir. Yazıb, son sayı davam edir. Biz sonlu sayı yazıb. Sən istəyir nəsini yazmışıq? 4 tane yazıb. Məsələn, birinci həddimiz şahidir, ikinci hədd, üçüncü hədd və dördüncü hədd. 4 həddimiz var, bu sonlu sayıdır. Təbii ki, sonsuz da olur. Çox sağ ol, verəcəksin. Baxa, növzumuz çox asan bir növzudur. Yəni, bizim gedəcəyimiz bu günlə, biz burada məsələn, indi bizdə birinci həddimiz desək ki, A1, ikinci həddimiz, üçüncü hədd, dördüncü hədd və s. Məsələn, birinci həddimiz olsun 10. 3 vaxt böyük 13, 3 vaxt böyük 16, 19 və s. davam edə bilərəm. Mən deyəsən, bunun 5-ci həddi neçədir? 22. 6-cı həddi neçədir? 3-3 artıraqsıdır, bu səhvi məsələ deyil, elədir. Və sual deyəsən ki, bunun 100-cü həddi neçədir? Artıq burada nəyə mən lazımdır? Bilməyən bir qayda var, qanun var olar. Bax, bugün öyrənəcəyimiz olur. Yəni, biz öyrəndik ki, arzılıq veriləndə onun hər hansı bir həddin hansı qanunla, hansı qaydana tapırlar. Demək, şahidə, bax, nə edir burada? İlinci növbədə, burada biz nəyə öyrənək? Aradakı fərq neçədir? 3-3-3. Onu bir D-hədlə şahidə, kiçik D-hədlə. Buna deyilər silsilə fərqi. D, bizdə olur silsilə fərqi. D-ni tapmaq üçün, mən 3-ü tapmaq üçün nə edəməliyəm? A2-dən A1-i çıxmalıyam və ya A3-dən A2-ni çıxmalıyam. A4-dən A3-ü çıxmalıyam. Bir sözlə, hər hansı A-N-dən nəyi çıxmalıyam mən? A-N çıxısı bir, ay sağ ol. A-N çıxaq bir, niyə N çıxaq birinci burada? Bir vaxt əvvəlki hədə çıxmaq lazım, nə vədir? Misal, sizə belə bir sual verəm. 7-ci həddimiz 15, 8-ci həddimiz 23-dür. Sual verədir. Bu ədəd silsilənin, silsilə fərqi necə? 8. Nəfə tapı bunu? 22. A8-dən A7-ni çıxdıq. Nə oldu cavabımız? 8. Başqa bir nəyə nümunə deyirəm. Məsələn, A5-imiz olsun 3. A6-mız, hələ 7 kezməyə. A6-mız olsun məsələn, bu 5-dir, bu 6-mız 1-dir. Sual, silsilə fərqimiz necədir? Nəfə tapdıq? Yəni, böyük deyikdə çıxmır da, biz həddə baxırıq. Sonraki həddən əvvəlcə çıxmaq lazımdır. Elə deyək olar, A6-dan çıxırıq A5-ni. 1-dən çıxıram oldu, mənfi 2. Diqqət edir, silsilə fərqimiz müsbətdir, mənfidir. Burada nədir? Mənfidir. Yaxşı, gəlin qaydaq bura. Sərhanın yazdığı bu arzılıqda, bu ədəd silsilədə. Silsilə fərqimiz neçəyidir? 4-dür. Müsbət edir. Doğrudur. Getdik həddlərimiz artır, yoxsa azalır? Artır. Burada silsilə fərqimiz nədir? Getdikcə artır, azalır? Artır.
Bir nesinde mi yazıram? Deyelim ki, birinci tərkimiz olsun 10. Sonra 8 olsun, 6 olsun, 4 olsun vs. davam edelim. Birinci həddimiz, ikinci həddimiz. Silsə tərkimiz mənfidir. Getdikcə azalır, yoksa azalır. Azalır. Doğru, ne kadar yazdım? Deyelim ki, böyük olarsa bu azalır, artandır, yoksa azalandır? Deyelim ki, sıfır olarsa azalandır. Yəni, bir sözlə, azalandır. Silsilə tərqimiz müsbətdirsə, ədədi silsilə artırır. Silsilə tərqimiz mənfidirsə, ədəd silsilə getdikcə nədir? Azalandır. Tam başa düşdük onu. Yaxşı, belə bir sual verir, amma silif olaraq cavablandırır. Bəs desəm ki, bizim silsilə tərqimiz 1-dir. Yox, 0-dır. Silsilə tərqimiz 0-dır. Bu arzılı nədə arzılıdır? Artanda azalandır. Artanda 5-dir. 5-dir. Məsələn, götürsəm ki, birinci həddimizi 7 götürürəm. Sonraki həddimiz yenə 7. Yenə 7. İşte dəyişmədi ki, nə deyirik buna? Sabit. Stasiyonlar arzılıq deyirlər. Yəni, altrafı qarşınızı son başı şeydə stasiyonlar sözü varsa, demək ki, bu sabit deməkdir, sabit arzılıq. Kim çatıra bilmiş şəhətlər? Bura kimi əşi aydındır, kim suallara da gedir. Ədədi silsilə nə olduğunu başa düşdük. Yəni ki, bunu tərif edir ya. İkincidən başlayaraq, bu birinci, bu ikinci. İkincidən başlayaraq, hər bir həddi, bunlar həddlər belədir. Hər bir həddi özündən əvvəlkindən eyni vaxt qədər böyük olarsa, buna deyirik, ədədi silsilə. Hər gördüyü ki, arzıqda ədədi silsilə deyə bilmərik, belə bir şey yoxdur. Baxalım, belə bir sual. Məsələn, bir dənə arzılıq yazıram. Ədədsiz sözünü demədim. Arzılıq yazıram bir dənə. Məsələn, olsun 7, mənfi 4, mənfi 1, mənfi 4, 1, mənfi 2, mənfi 5 və s. Sual verir ki, bu arzılıq ədədi silsilədir mi? Bəli. Bəli. Ay, niyə bəli? Bəli, aradakı fərq tam da mənfidir. Yaxşı, abi. Mən burada bu 1-i eləsəm 2, ədədi silsilədirmi? Xeyr, çünki özündən əvvəlcədə deyil, ədədi silsilədir. Bərabər deyil, həm də ki, o nizam dediyimiz pozulaqdır, elə mi? Yəni, o bizim o 3-3 getməyimiz aqqda pozulsa, ədədi silsilə sayılır. Yəni, sizə sual versə ki, arzılıq, bu arzılıq ədədi silsilədirmi? Sadəcə baxdığımız nə olur? Çıxırsan 1-i. Sonrakı nədən əvvəlki çıxırsan, sonrakı nədən əvvəlki çıxırsan, əgər eyni bir ədəd alınırsa, bu ədədi silsilədir. Yaxşı, indi başlayaq. Mən biraz əvvəl dedim ki, cavab. Sizdən soruşsam ki, bunun 5-ci həddi neçədir? Bunu əzbər deyə bilərik, 6, 7, 8 soruşu deyə bilərik. Amma bizdən sorsa ki, bunun 100-ci həddi artıq bir qanun, nizam deyilən qayda var. Onları biz öyrənməliyik. Yəni, indi həmin o qaydanı, üsturu sizdən geri çıxarır. Bunu mən kömək eləsin şəhətlə. Yazdıq bura, A-i, bərabərdir. Arzılıqda belə bir qədər edirik ki, hər hansı bir həddi tapmaq üçün özündən əvvəlkinin üstünə nə gəlməliyik? Sözlə bəlgə gəlməliyik, gedirik bunu qədərlər. Misal, mən bura desəm ki, yenin qiyməti 2-dir. Yenin qiyməti 2-dir. Onda nə yazılım var, nəzmin kömək eləmənə? A-2 bərabərdə A-2 üçün gəlsin. A-B üstə gəlsin, deyil. Yəni, bizim edizləyimizin o sizlə N-i yedir ki, yazıq. Başqa nəsə eləməliyik. Məsələn, deyirsən ki, N bərabərdir, üç arzı kömək elə. A-3 bərabərdir, A-2 üstə gəlsin, deyil. A-2, var da N-i 20. N varsa, yenə 3 yazırsan da, başqa bir işimiz yoxdur bulursa. A-2, plus, deyil. Bu şəkdə davam edə bilərik, bəs də bilərik. İndi biz buradan qalıq, üstünü çıxarıq, deyil. Hər hansı bir həddə tapmaq üçün nə etmək lazımdır? Yəni, bunu belə yazmaq qalır. Deməli, məsələn, yazıram ki, A2. A2. Bu da yazmışam, bir də sözlə. Bax, A2 nəyə bərabərdir, A3-də gəlsin deyə. A3-də nəyə bərabərdir olur, A2 plus deyə. Mən A2-nin yerinə A1-də deyə deyə yazıb bilərəm. Uşaq, ikinci plusdur. Bax, A2-nin yerinə, bax, orada A2-nin yerinə A1-də deyə yaza bilərəm. Köməkli görə nə anlaşılır? Bax, yazsam bu ifadədən sonra nə alacaq? A5-də gəlir.
Abi üstə gəldi, ikidir. Abi üstə gəldi, üstə gəldi, o da ikidir. Yaxşı, bir dənə A, en bərabər 4 ya da A 4 də tapa uşaqlar. A 3 üstə gəldi. A 3 üstə gəldi. O da yazıb əlkə, A 3 üstə gəldi. Bəli, yəni A 3-ü tapmışıq, tabi təzəvvəldir, düzdür mü? A 3 üstə gəldi, ikidir tapmışıq. Gətirib burada nəzərə alsam, nə olacaq? A 1 üstə gəlsin, 3 gəlir. İndi gəldik üstümüzü çıxarmaq olsun. Deməli, qaydamız belə olur. Baxın, A4 tapmaq üçün nə olur? A1 üstə gəl, 3-dir. A2 tapmaq üçün nə olur? A1 üstə gəl, 2-dir. İndi yaxşı, belə yazmaq olun. A, M bərabərdir. A1 üstə gəl. Niyə çıxaq 1? Çünki 2-dir. 4-3. Nədə orada N baxdığından azdır, bəli. Buna N yazmış olsa, bura N çıxılsın, 1 bunun üstündə yazmalıyım. Şuan, bax, bu üstündə bildik. A, N bərabərdir, A1 pilos, N çıxar, 1 bulusun, deyil. Yaxşı-yaxşı öyrənirik, çünki bundan sonra nə öyrəniriksə, buna əsasən öyrənirik. Buna deyil, ədəd seçənin enerji həddin üstündür. Biz o deyiləmişsə ki, məsələn, 20-ci həmin soracaqlarını sizdən onu tapmaq üçün bu qaydanı, bu əməli mütləq bilməliyik. Misal, N bərabərdir 10 olsa, ayrı mənim kimi, nə yazıqdan burada? A10 bərabərdir. Yox, A1. A1. 9-dir. Bəli, 10-dan bir çıxdı, 9-dir. Ayrı bir dənsinə köməklə. N bərabərdir 21 yazıram. A. A21. Bərabərdir. A1. Bəli, 20-dir, Aysa, 20-dir. İndi baxın, uşaqlar, bax, bir dənə misal. Bizə belə bir qarşımıza misal çıxdı, verir kitabda ki, A1-in qiyməti 4-dür, misal. 14 qalanda, 24-də fərq yoxdur. Deyək, sizlə fərqimiz də olsun, bizə 3-dür. 5, 15, mənim 2, fərq yoxdur, misaldan asılıb. Bizə bu ikisi verdi, biz bu ədədi silsiləni A7-ci həddini tapın, deyir. Kim tapa bilər? Burada uygun indikten bunu indikten sadece kate yazdı. Onda A7 kıymet beraber 4 üstte gelmiş. Bu 6 devreye de A7 beraber de aha. Demiz verilip 100, onda 18 devreye 18 devreye. 22. Ay sağ təşəkkür edirəm. Şəhətlə, qabaq bir dəqiqə verəmək istəyirəm, çünki bu üç misalımızı sonra geri davam edir. Özünüz yazarsınız sizlərə şəkildə. A4-ümüz var, A1-imiz var, D-imiz var, A7-ni tapmalıyıq. Deməli, A7 bərabərdir, A1 plus 6D. Bizdə nələr var? Əlimizdə A1 var, D var. Bir dənə qalıb yerdə yazalım. A1-i 7-də yazsam 4, D-ni 7-də yazsam 3, 6 və 3-ün 18 və yoldaşımız onu edir, sadəcə mərhələm yazdı, 22. Və sağ ol. Bu şəkildə A7 yox, A17-i istəsə belə, A25-i istəsə belə tapa bilərsiniz. Aydın olur, uşaqlar, başa düşdük bunu. Nə oldu bizdə? Ədəd silsilənin enerji həddini düşdürür. Nə üçün bizə lazımdır? İstənilən həddi tapmaq üçün bizə lazımdır. Ədədi silsilənin istənilən həddi tapmaq üçün bizə lazımdır. Qarşıdakı mövzuları şəkildir. Artıq nəyə öyrənirik? Bax, qarşıdakı mövzular daha maraqlıdır. Məsələn, burada 4 dənə həddimiz var, doğrudur. Biz bu 4 həddin cəmini tapmaq desəm, hesab bir taparsın burada, çətin məsələ deyil. 14 həddə desəm, bu da bir yerə yazıb taparsın, çətin məsələ deyil. Amma desək ki, bizə bunun 100 həddin cəmini tapmaq, o üçün qabiliyyətlərdir, çətindir. Onun üçün bu qaydadan başlayırıq. Sonra N həddin cəmi gəlir və o cəmləri tapır. Bu qayda əsasən bir çalışma işləyir sizlə. Dəstək kitabımızı açar. Qalın, mən səhifə 196-da gönlüm bizə fərq ola bilər. Səhifə 196-da 7-ci çalışmaya baxaq. Səhifə 196-da 7-ci çalışmaq. Şimdi rədədə ki, gəlmək istəyir.
Başka? Doğrudan yoktur elde. Aygün. Aygün güldür. Gel Aygün. Hə, birincisi yazır. Birincisi sərbəst işləyə bilərsən, məncəc asandır. Kim bunu başa düşmədi? Yaxşı, davam edə bilərsən. Qiymətləri yazaq yerinə doğrudur. Qiymətləri yazaq yerinə doğrudur. Bəli, elə. Plus 7'dir. 8 yazılırsa bura, burada 8 yazan da olur. Abi plus 7'dir. Mənfi 40 plus 21 oldu isə mənfi 19. Çox sağ ol, əyləşə bilərsən. Əla. Şimdi başa düşmədsə qal, soruşu xarş edir. Bax, çəkimə lazım deyil. Maşır dərsən yaxşıqlar, orası maşır səhvəyə toplam. Var mı? Tapın var mı? Deyiniz yoxdur. Mənfi. Mənfi 0,2. Mənfi 0,2. Mənfi 0,2. Yaxşı, D əlimizdə hazır. Biz nəyi tapmalıydıq? D16-nı tapaq, D16-nı. Yoldaşınız mənfi 7 tap. Doğrudur bana görə. Yanlış var. Harada da yanlış. Sizlə fərqlə yiyiniz. Necə? Siz
istəyə təqdir sıfırındakı, mənfi sıfırındakı toplayanda mənfi 3 tam olur. Mənfi 3 tam olur 5 edir. Mənfi 3 tam olur 5 edir. 0 tam olur 5 üstə gəlir, deməli. C1, plus 15 ilə 2-ə. 0 tam olur 5 üstə gəlir, 2-ə 15 ilə 15 ilə 15 ilə 1 mənfi sıfırındakı olan səhv var. Nəzər? Baha, sənə. Ritman nəzmin 7-də 10-da 5 alır, eləmi? Mənfi 7-də 10-da 5. Nə olur? 15-imiz olur, mənfi. Mənfi 2-də 10-da 5. Yaxşı, deyiniz nə olmuşdur? Mənfi 10-da 5. Mən deyim görüm, bu ədəd silsilə artan yoxsa azalandı? Azalandı. Niyə azalandı? Deyiniz buradan ki, desifra bərabər onda nə olmuşdur? Dəyişdə, sağ ol. Çox sağ olun. Yaxşı, davam edirik. Deməli, bu üsulu qayaq sınada qalsın. Bu ədəd silsənin elinizə əddin əsas üsulu budur. İndi bundan çıxan nəticələr var ki, onlar bizim misallarımızı daha da asanlaşdırır, daha sürətli tapmaqda bizə kömək edir. Diqqətən qalsın. Bax, deməli, bu üsulu burada yazacaq. AN bərabərdir AB plus N minus 1 buraqdır. N böyükdür K olarsa. Mən bu birin yerdən K yazsam, baxın, yönünə baş verir. AN bərabərdir. Buraya yazan AK plus. Nə olsa onda? Bu da N-dən 1 çıxmışdır. İndi K-dırsa N-dən K çıxmaq lazımdır. Bəli, bunun üstündə N çıxılsın, K bulursun, 1. Bu da silsilənin, ədəd silsilənin yeni cəhətini üstürürdür. Sadəcə olaraq yenidirəm. Harada istifadə olunduğunu başa düşərək işləsəz, çox asan olmasın üzrə misallar. Əgər bizdə birinci hədlə silsilə fərqi verilibdirsə, bu üstündən istifadə edən məsələdir. Qaydası budur. Amma yox, bizdə misal bu şəkildə olarsa, baxın, diqqət edəyindir. Məsələn, A5-ci hədlimiz 10-dur. A8-ci hədlimizdə deyək ki, tapmaq lazımdır, bilmirəm insədir. Bir də bizə D-ni verir ki, mənfi 2. Gəl A8-ci hədə tapaq. Qalaq, bu üstünə baxaraq tapmanızı istəyirəm. Bax, tapaq. Nədir ilə yazdığımızda A8 bərabərdir? 5, A5 var. 5, A5. Bəli, yazdım üstəyə, yazdım şuan, sizə də gözünüzdə. A5, plus. 8-də 5 çıxanda. Bir başa üstə yazıram bura. Tam aydın olub isə, A8 bərabərdə A5 üstə gəlsin üstə. A5-imiz var bizə, isə deyil, onun. D-imiz var bizə, mənfi 2, bərabərdə 4. Da gedib bir də birinci hədri tapılırım, sonra təzədən üstü yazıb, vaxt ikisi də olarmazdır. Bunu eləsək, misal daha sürətli yazasınız. Sizə vaxt qazandırır bu. Misal, deyirsən ki, məsələn, A15 bərabərdə A3 plus nə yazasınız? 12-dir, 15-dən. Üçünü çıxırıq, həmin, elədir. Oldu 12-dir. Məsələn, A20 bərabərdir, A7 plus 13-dir. 20-dən 7 çıxırıq, 13-dir. Çox sadədir, çox sadədir, elədir, bu çəkin nəsə görməyəm mən. Var başa düşməyəm bu hissəni. Yaxşı olun. Sizə sualı belə verəcəm ki. Bu dəfə, bu dəfə. A5-i bizə deyir. Olsun A5 olmasın, dəyişim bunu. Olsun A4. A4 bərabər 10-dur. A8 bərabər, bizdən deyiz, deyiz, yazsaq, başa düşəcək, o sənə. A4-ümüz 10-dur, A8-i məsələn, olsun bizdə 34 yazıram. Soruşur ki, bəs D-çəli silsilə fərqimizdən istəyir. Neçədir? 6. 6. 6. Zahirlər, kim zahirlər? Bəzirin, yaza bilərik, gəl. Yəni, bunu saxlətdə gəl. Fərqdə baxan bölgəyə. Neynədik? A8 bərabərdir, bəzir. A8 bərabərdir, A4 filus 4-dir. Var onları yazıb gecəyir. Nələr var bizdə?
Məsələn, bəli, çox gözəl. Çox sağ olun, nəyə üçün? Burada nə qaranlıq qalır? Nəyə anlamadır burada? Düsturla, hə, necə? A8-lə, A4-lə, A8-dən A4-ü 34-dən 10-u çıxaracaq, böyləcə A8-dən A4-ü çıxaracaq. Bəli, bu, əslində bizim yoldaşımız ona deyir, baxın bir dəqiqə. A8-dən A4-ü çıxır, sonra neynikdir? Bölüb 4-ə. Sadəcə biz onu düstur şəklində yazmadıq da, qayda budur. Bəli, çox sağ olayım. Elə bilərik, baxın şəkildə. Demək, düstur formasında yazsaq misalımızı. Yəni, bizim eləcəyimiz nədir? Buradakı D-ni tapmaq. Köməkli D-ni tapaq. D bərabər. A bölünsün, N çıxasın. Yaxşı. D bulunsun, N çıxasın, K. Bir başa yazmayayım da. D N çıxasın, K. Nəyə qarabər? A, K-nı seçirsəm sol tərəfdə. A, N çıxasın, A, K. Mən buradan qurğu tapmaq istəsəm, D bərabər, bəl, bölünür. A, N çıxasın, A, K-nı bölünür, N minus K. Məsələ, bu oldu, silsilə fərdinin düsturunu tapılması. Yəni, düsturla silsilə fərdinin tapılma qarşısı bu. Bu da bizə köməkli gəlir. Mən əsas fərqləri bunu öyrənməyinizi. Bu yaddan çıxmaz, amma düstur eləcəyi ki, unuda bilərik. İmtihandasan, həyatcan falan hamısı qarşı bir-birinə düstur getdi. Amma bir dənə əsas qaydanı öyrənsəz, mənə yəni ki, yaddan çıxartmaq. Əsas qaydan, əsas məsələ bu. Öyrənirik, lazım olsa onu öyrən, o sənin işinə sürət verir. Bu sualı yazırsansa, D bərabərdir. A8, çıxar A4, bölünsün 8, çıxılsın 4. Şifa elə bilərsən bunu, çıxarsan bundan 24, öyrəndik 4-ə, neçə elədir? 6. Hə, bu tez və sürətdir. Öyrənsiniz çox gözəl, əla. Davam edək uşaqlar. Başqa maraqlı sualımızdır burada. 9-cu çalışmada deyir ki, 6-ya, 0-a, 9-a bərabər olan hərfi var. Hərdən silsilə verir bizə, o üçün şərti. 6-ya bərabər olan hərfi var, belə bir sual verir bizə. Tapmalıyıq yəni ki, eləcə düsturunu tətbiq eləməliyik. Hə, kim kömək eləmə? Yusuf kömək elə bilərsən? Gəl, Yusuf. Hə, o elə düsturunu tətbiq eləməliyik. Yusuf, sağ tərəfdə olanı silə bilərsən. Düstur qalsın, sağ tərəfdə silə. Saxlayaq, gələndə davam edək. Bura qədər olan istədə, bularsın. Bax, bura qədər olan istədə. Deməli, çalışma olaraq 5, 6, 7, 8, 9. Bax, bunları işləyirik, davamına baxmır. Davamı gələn dərsdir. Buradan davam edirik, sonra izahı verilmə sonra iş gəlir davam. Et çalışma, gələ çalışma olur. 5, 6,